Bu nədir? Çünki ki, məmura bir sınırıq, yaxşı. Hansısa məmuru malasa sınırıq. Etiraz edilməyəm, vətəndaşlıyım sizə edirəm. İki onlardan mən bir yerdə, Aləmdə rayonda verim 5-i nazir edir. Bizim cavabımızı gözləyir. Hansı rayonlarsınız? Fizoli rayonlarsınız. Mən əlçib hər ay dəyərləm, bura hansı səhətin bir dənə diagnoz qoyur, gedirəm aradansa yazıram şeydir. Ağız açıram olan buna, qırdım dağına dərman alır. Erməni gəlir Qarabağda vuruşur, yaralanır, gedir. Mənim torbağımda vuruşur, ha. Gedir ayda 650-700 dollarına pensiya alır. Azərbaycanın öz övladı, öz əskəri. Gedib o torbağı çox vuruşur. Ona qoyulan hörmətə baxır, ölümə tərk edirlər. Niyə? Olmuş baş beynin üzvü xəstəliyi nəticəsində şəxsiyyətin dəyişikliyi, funksional tutmalar və özünü kəsmələrlə partlayış travması, keçirmiş qapalı kəllə beyin travması, baş beyin silkələnməsi. Nə indi buna əlillik verirlər, nə müalicə edirlər, nə də ki, bu diagnozdan heç yerdə işə götürmürlər. Bunu hal-hazırda ölümə tərk ediblər. Baxın, erməni gəlir, Azərbaycanda vuruşur, yaralanır. Gedir ki, 650-700 dollar pensiya alır. Amma biz öz vətənimiz üçün vuruşuruq, yaralanır. Buna qoyulan hörmət də budur, yəni ölümə tərk olur. Ona görə də mən özüm 1-ci Qarabağ müharibəsi veteranı kimi, öz veteran vəsiqəm, şəxsiyyət vəsiqəm, övladımın şəxsiyyət vəsiqəsi, qaşqınlıq vəsiqələrimiz, bunun da formasını çıxardıram, medallarla təhvil verirəm burada, mən Azərbaycan Respublikasının vətəndaşlığını imtina edirəm. Çünki mənim övladımı bu ölkə ölümə tərk edib. Ona qoyulan diaqnozla nə işə götürülür, nə əlillik təyin olunur, nə də ki, müalicə olunur. Mən onun müalicəsini cibimin pulu ilə edirəm. Əgər mənim hörmətim budursa, bu ölkə üçün, mən 503 ay özüm 1-ci Qarabağ müharibəsində xidmət edeyim və övladım da gelsin bu vəziyyətə düşsün, bu diagnozlarla ordudan tərxiz olunsun, ona da heç kim qayğı göstərməsin üçün mən bu ölkədə yaşamıram. Hansı qurumlara müraciət edirsiniz? Fələk xanımın şəxsən özünün qəbulunda olmuşam, humanitar təşkilatı özü sədir. Natiq Əliyevin qəbulunda olmuşam. Get narahat olma, həll olunacaq. Hərbi prokuraturaya vermişəm, narahat olma, həll olunacaq. Müdafiə nazirinə müraciət eləmişəm. Oradan da cavab gəlibdir ki, hərbi xidmətin qutarıb, biz ona heç bir köməkli edə bilməliyik. Şəxsən Mehriban xanıma məktub yazmışam, oradan cavab gəlib, göndəriblə Respublikanski xəstəxanaya, get narahat olma, həll olunacaq. Axırın səbəb keçən avqust ayında Prezident aparatının qarşısına çəkiliş elətdirmişəm, ondan sonra aparıblar 3 ay, psixiatriyada yatızdırıblar, narahat olma, həll olunacaq. Əgər mənim övladım isəm bu ölkə ölümə tərk edirsə, mən bunun işləmək qabiliyyəti yoxdur. Gözü görmür, gözləri zəifliyir. Başında travması, başının tutması, özün görünümdə intihab edir, doğru bir vəziyyətə salır. Qoluna baxın onu, dəfələrlə edir bunu. Onun özünü danışsın, adınız necə olur? Hamlet, Qasımov Hamlet İbadov. O özü də danışsın. Danışsın özü də, özünü də danışdır. Mən bu ölkənin vətəndaşlığını imtina eləməyə gəlirəm. Sıfır nümayəndə məni qəbul edəm. 2020-də bizi yaralı verdilər, müharibəyə getdik, hamımız müharibədə olduq. Biraz ətraflı danışınlar. Tərtərdən Tərtər istiqamətində girmişik Ağdərə meşəliyi Murov dağdan Ağdərə istiqamətində döyüşdə olmuş. Kesildiyim yani yaralılar nəticəsində mən papalinə getdim tərzim döyüşə gedəndən sonra əlimə verdi avtomatik getdim qabağa. İndi bugünkü gündə mən heç kim sahibləndim. İbələdə travma kesilmişəm, o boyda da yaralarım var, canım ağrılı bir tərəfdən. Nə malicəmi edir, nə bir tərəfdən. Qollarımda var it günündədir. Bunun qalba buradan girib, bu hissəsindən çıxmışdı da, buradan əməliyyat olunur. Sinəm yoxdur, içəridə daxildə sinəm yoxdur. Bunun bu hissəsində və bütün sinirləri işləmir. Fakt da ki, bunun belinə baxın, əyrilinə. Həmin qəlpənin zibridir ki, belə də şiş əmələ gətirir. Sağ tərəf düşürüb aşağı, sol tərəf qalxıb yuxarı. Həmin buradan girən qəlbə, başında qəlpə yarası, qolunda yarpa. Yəni, bizsiz konkret qısadan ölümə tərk olur. Bu diagnozlarla nə işə götürürlər, nə əlillik verirlər. Bir diagnoz veriblər mən. Bana CSN dövlətçinə qayda deyir, travma var. Deyirəm, mən neyiniyim? Deyir, getirilən ki, travma sözdür. Deyirəm, travmanın nətəsi üçün gedirəm, deyir ki, faktiki sən travma var. 3 ay basıblar dəlxanaya, deyir, yapmışam dəlxanada. Dəlxanadan da çıxarıb gətirdilər, indi hara müraciət edirəm, deyir, gedirəm ki, belədir, gözlə falan bəhləkən. Amma xarici işlər naziri deyil, axı sizin mahtarınız necədir? Mən indi bugünkü gündə nəyə gəlmişəm? O boyda müraciətlər eləmişəm, müraciətimə baxılan olmur. Müraciətə baxılan olmayıbıcam, mən də gəlmişəm, formanı çıxardım. Allahın olsun, mən bu ücret deyinə bilmirəm. Bu mənim üçün fərqli bir formadır. Bunun içindən belə şəhərimiz çıxıb. İndi bugünkü gün mən formanı çıxardıb verəcəm ora, çıxıb gedəcəm xarici ölkəyə. O formasını çıxart formanı da. Mən yəni, az bir dələ görüşmüşəm, bu da mənfə oldu. Nəyə görə xarici işlər nazirliyinin qarşısında etiraz vətəndaşlıq edirsiniz? Vətəndaşlığı imtina eləməyə gəlmişəm. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.